sizi susamır. Amma təzədən deyir çəksin. Bəsdirin. Nə olub? Nəyə görə əsəbləşirsiniz? Gedib yoxlatdıram. Ondan qabaq mədəni sosial mədədir ki, 94-də almışam. Bildilər ki, yoldaşım paralizdi uşaqdan sonra. İndi döndəriblər ki, sən gedib 92-də almışam. Həmin 50 min mən almışam, 50 min də yoldaşım. Vicdansızlar. Həmin o dövrdə mən Ağdamın yollarında bala dib arayılırdım. Dağlarda, daşlarda gəzim, bala dibimlə meyid axtarırdım. Tüpürüm sizə, vicdansızlar, əqidəsizlər. Onda sən balaları o dərxanaya göndərmişdir. Başına da sığal çıxırdın. İndi hamısı vəzifədə oturublar. Gəlsin biri cavab versin. Versin mənim balamı. İçəridə sizdən tam olaraq dedilər ki, almışsınız. Uşaq oradadır da, oğlum gedir araşdır. İndi getdi. Nədir ayağı yadımdan çıxdı. Sosial müdafiə fondu. Notariusa getdi, aydınlaşdırsın. Qolum yox, qol yox, bir şey yox. Uşağa deyirəm, ay bala, bax gör, qol deyir, heç yerə yoxdur. Mən bəxtə verirdim, balamı itirmişdim, pul dalıyacaq edirdim. Ay kör başı uza sizin. Siz sizə pul dəlisi. Manatdan sarayım, lan duzu satarsınız. Əqidəsizlər. Şərəfsizlər. Şərəf nədir? Olarsın, şərəf yoxdur. Onların nə qururu var, nə mənliyi var. Şəxsiyyətsiz bir insanlardır. Bir qrup halında oturlar orada. Şəhid ailələrinin... Hər gündə çıxıb efirdə deyirlər ki... Deyirlər, mənimsəyirlər. Yalan, nə qədər yalan olar. Nə qədər yalan olar. Bir dənə dövlət gəlib çəkmir ha. Dövlət televiziyası gəlib çəkmir. Niyə görə? Yox, niyə görə? Çünki orada oturanda yalanlar üzə çıxır. Gəlib onlar bizim çıxışımızı da yazsalar, montaj eləyəndə kəsəcəklər, öz yaxşın, özlərin xeyirlərini verəcəklər. Söhbət bundan gedir. Rayondan çağırıb gətirib çəkdirə bilirlər pul olanları. Buradan bura problem olanları çəkmir. Kim alıb? Özədir, heç bir problemi yoxdur. Nə problem yoxdur? Burada nə elürük və biz? Bununla da şəhid ailələrini qarşı-qarşıya qoyurlar. Alanlarla almayanları üz-üzə qoyurlar. Niyə o alanları danışdırırsan? Bir dəfə də almayanları danışdırırlar. Alanları çıxarır.